Noyabrın 18-i nə olan məlumatı əsasında xəbər veririk ki, ölkə ərazisində hava şəraiti qeyri-sabit keçib. Bəzi yerlərdə yağış, yüksək dağlıq ərazilərdə qar yağıb. Düşən yağıntının miqdarı Qaxda 16, Quba Kədəbəydə 10, Qusar Şəkidə 6, Ordubad Xaltan, Şahdağda 5, Göygöl Şahpus, Zaqatala 6 ağac, Qızırda 4 Daşkəsəndə, Gəncədə, Şamaxıda, Qobustan da 3, Naxtəvan, Şərur, Çulfa, Şabran, İsmayıllı, Mingəçevirliyikdə 2, Tərtər, Göyçay, İmişli, Kürdəmir, Sabrabad, Cəfərxan, Neftçala, Şəmkir, Tovuz, Ağdam, Balakən, Oğuz, Xaçmaz, Salyan, Biləhsvar, Dənkəran, Yartımlı, Astara, Bakı və Abşeron yarmadasında 1 millimetrlədək olub. Qar örtüyünün hündürlüyü Şahdağda 2 sm, Qırızda 1 sm olub.